الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له فمن يضلله فلا هادي له نشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن سيدنا محمدا عبده وحبيبه ورسوله أما بعد فيا عباد الله اتقوا الله واطيعوه إن الله مع الذين اتقوا والذين هم محسنون قال الله تعالى في كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم سبحان الذي أسرى بعبده ليلا من المسجد الحرام إلى المسجد الأقصى الذي باركنا حوله لنريه من آياتنا إنه هو السميع البصير صدق الله العظيم Möhterem müminler, değerli kardeşler, bugünkü hutbemiz Miraç gecesi hakkında olacaktır inşallah. İlahi feyiz ve bereketin coştuğu, bol olduğu mübarek ve bereketli gecelerimizden biri de Miraç gecesidir. Miraç gecesi 3 ayların ikinci mübarek gecesidir. Lügatte yükselmek manasına gelen Miraç, Aziz Peygamberimiz Hazreti Muhammed Aleyhisselam'ın gecenin bir saatinde Mekke'den Mescid-i Haram'dan, Kudüs'teki Mescid-i Aksa'ya, oradan da göylere seyahat ettiği, uca megama çıkarıldığı mübarek gecenin adıdır. Bu ülvi seyahat mucizelerin en büyüklerindendir. Miraç mucizesi Kur'an-ı Kerim'de ayelerle anlatılmış ve varlığı inkar edilebilmeyecek şekilde ortaya koyulmuştur. İsra suresinin birinci ayesinde Allah Teala böyle buyurur. Bazı ayelerimizi kudretimize delalet eden garibelikleri göstermek için bendesini, peygamberi bir gece Mekke'deki Mescid-i Haram'dan etrafını mübarek ettiğimiz, bereket verdiğimiz Mescid-i Eksa'ya Beytül Mukaddes'e aparan Allah pak ve mukaddestir. O doğrudan da her şeyi eşidendir, görendir diye buyurmaktadır. Peygamberimizin hayatı içerisinde ehemmiyetli bir yeri olan Miraç mucizesi Peygamberimizden başka Allah'ın hiç kime lütfetmediği ilahi bir ihsandır. İsra ve Miraç zaman ve mekan hüdutlarından kenar cereyan etmiş mucizevi bir hadisedir. Uca Peygamberimiz için büyük şerefle dolu olan Miraç mucizesi ona ümmet olan biz Müslümanlar için de ilahi rahmet ve lütuflarla doludur. Miraç gecesi içinde olduğumuz Recep ayının 27. gecesi Peygamberimizin hicretinden bir yıl yarım evvel meydana gelmiştir ve hadise kısa olarak beledir. Hazreti Peygamber Aleyhisselam hanımı Hazreti Hatice anamızı ve emsi Ebu Talib'i itirdikten sonra çok üzülmüş ve müşriklerin daha çok tezyiklerine maruz kalmıştı. Bu aralarda Allah Teala ona teslimlik olarak Miraç mucizesini lütfeledi. Aziz Peygamberimiz sallallahu aleyhi ve sellem Cebrail aleyhisselam ile birlikte Burak adlı bir cennet miniği ile önce Mekke'deki Mescid-i Haram'dan Kudüs'teki Mescid-i Eksa'ya aparılmış, oradan da göylere yükseldilerek uca megamlara çıkmış ve bazı hadiseler, gayb alemine ait bazı haberler, cennet ve cehennemle alakalı mükafat ve cezalar ona gösterilmiş ve geçmiş ümmetlerin peygamberleriyle görüşmüştür. Bu hadiseni eşiden müşrikler her zaman olduğu kimi yine de küfürlerinde inada devam ettiler. Ve hatta o zamanda ağıllara durgunluk veren bu hadiseden istifade ederek yeni Müslüman olanları, imanı hele tam olarak yerleşmemiş insanları çaştırmaya ve tereddüde salmaya çalıştılar. Lakin Miraç hadisesine insan ağlının dar ölçüleriyle değil, uca Allah'ın kudretinin büyüklüğüyle düşünüp o seviyede inanmak ve iman gözüyle bakmak ve teslimiyet göstermek lazımdır. Çünkü her şey onun, Rabbimizin
əlindədir və əmrindədir. Onun sadəcə ol deməsi hər hansı bir şeyin yaranmasına kifayətdir. Qardaşlar, Miraz gecəsində Peyğəmbərimizə verilən 3 hədiyyə vardır. Birincisi, qıldığımız 5 vaxt namaz. İkincisi, Amənər Rəsulü dediyimiz Bəqərə surəsinin son 2 ayəsi və ümmətindən Allaha şərik qoşmayanların bağışlanacağı müjdəsi. Miraç hadisəsinin biz müsəlmanlar üçün ən əhəmiyyətli nəticələrindən biri əlbəttə ki, dinin dirəyi olan namazdır. 5 vaxt namaz Miraç gecəsində fərz qılınmışdır, Miracın hədiyyəsidir. Ona görə də namaz müminlərin miracı olmuşdur. Necə ki, əziz Peyğəmbərimiz miracda heç bir vasitə və mane olmadan Rəbbinin huzuruna çıxmışdırsa, mümin də namazda vasitəsiz olaraq birbaşa Rəbbinin huzuruna çıxar. Sadəcə ona qulluq etmə və sadəcə ondan yardım istəmə fürsəti qazanmış olur. Əgər mümin gündə 5 vaxt namazını diqqətlə və huzur içərisində qılarsa, o namaz o mümin üçün bir miraç olar, həqiqi mənada yüksəliş olar, qul Allahına qovuşar. Dəyərli qardaşlar, miraç gecəsi ülvi bir gecədir. Ona görə digər mübarək gecələr kimi bu gecəni də fürsət bilərək, hər kəs gücünün nisbətində gecəsini ibadətlə, gündüzünü də oruçlu keçirməyə çalışması lazımdır. Allaha olan şükran borcumuzu ödəyərək, imkan daxilində bu gecədə nafilə və ya qəza namazlar qılaraq, Quran oxuyaraq və Allahdan əf, bağışlanma diləyərək, tövbə istiğfarla, zikirlə, həm özümüzə, həm ailəmizə və həm də bütün ümmət-i Muhammədə dualarla keçirməyə çalışaq. Ailəmizə və övladlarımıza belə gecələrin əhəmiyyətini öyrətməli, ətrafımızda olan yetim, kimsəsiz və yoxsullara yardım əllərimizi uzatmalı, çoxlu sədəqələr verməli, ahirətə köçənlərimizi də rəhmətlə anaraq dualar etməli və ruhlarını şad etməyə çalışmalıyıq. Belə gecələr hər zaman bizim üçün qiymətli anlar olmalıdır. Dəyərli qardaşlar, bu ilki Miraç gecəsi bu gecədir. Bugün bu gecəni sabaha bağlayan gecədir. Gücü çatan, arzulayan bu gecəni əhya edib, feyz və bərəkətindən istifadə eləməyə çalışsın. Dəyərli din qardaşlarım, bu aylar, yəni içində olduğumuz bu mübarək 3 aylar, Rasulullah Aleyhisselamın ən çox oruç tutduğu zamanlardan biridir. Ona görə də imkanı olanlar, gücü çatanlar bu aylarda çoxlu oruç tutmağa çalışsınlar. Peyğəmbərimizin ən məşhur sünnəsi olan 1-ci, 4-cü günləri oruç tuta bilərlər. İstəyən başqa vaxtlarda da oruçlarını tuta bilər. Xütbəni İsra surəsinin bəzi ayələrinin məali ilə tamamlayaq inşallah. Uca Rəbbimiz buyurur ki, yalnız Allaha ibadət edin, ona heç bir surətdə şirk qoşmayın, ana və atanıza hörmət və itayət göstərin, qohum və əqrabaya, fəqirlərə, yolda qalanlara yardım edin, haqlarını verin, israf etməyin, xəsislikdən çəkinin, fəqirlik qorxusu ilə övladlarınızı öldürməyin, yetimlərin mallarına toxunmayın, onlara yaxşı davranın, zinaya yaxınlaşmayın, haqsız yerə cana qıymayın, verdiyiniz sözü tutun, ölçüdə və tərəzidə düzgün olun, doğruluğa diqqət edin, bilmədiyiniz bir şeyin ardına düşüb, kör koruna onu təqib etməyin, yer üzündə kibir və qürurla gəzməyin deyə Rəbbimiz buyurmaqdadır. Allah-u Teala bu gecənin bərəkətindən, fəzilətindən istifadə eləməyi hər birimizə nəsib eləsin inşallah. Qardaşlar, bir elan var. Onu...